Rusiya Qarabağa gizli şəkildə 15 milli ordu yığdı. Rusiya Prezidenti Putinin Valdai Beynəlxalq Diskussiya Klubunun plenar iclasında səsləndirdiyi fikirlər Moskvanın Xankəndindəki separatçılara dəstəyi kimi də qəbul edilə bilər. Soçi görüşünə günlər qalmış separatçı rejim rəhbəri Aray Kartunyanın tələm-tələsik Moskvaya getməsinin məhz Valdai iclasından öncə baş tutması və Kreml rəhbərinin ondan bir gün sonra bu açıqlamaları bir-birinə bağlı məsələlərdir. Görünür, Arayik Paşinyanla son görüşü zamanı onun Azərbaycanla sülh müqaviləsinə Vaşinqton variantı üzərindən hazırlaşdığına əmin olub. Bu səbəbdən də regionda Qərb-Rusiya qarşı durmasının qızışdığı bir vaxtda Kreml daha çox dağıdıcı gediş etmək fikrindədir. Vladimir Putin çıxışı zamanı taktiki olaraq Qarabağ üzərində Azərbaycanın suverenliyinin qəbul edildiyi Vaşinqton sənədinin rəsmi İrəvan tərəfindən deaktivləşdirilməsi üçün əlindən gələn etmək fikrindədir. O, ermənilərə Qarabağın statusu ilə bağlı məsələdə Vaşinqton və Moskva, Rusiya Qarabağın status məsələsinin uzun vədədə açıq qalmasını, gələcəkdə bu məsələnin üzərinə yenidən qayıdılmasında maraqlıdır. Variantını ermənilərin daha düzgün seçim etmələri üçün incələməyə çalışıb. Putin bununla da Paşinyanı Azərbaycanın ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin tanınmasının ehtiva edən sülh müqaviləsinə imza atmaqdan çəkindirmək üçün ona baskısını daha açıq şəkildə qurmuş oldu. Rusiya dövlət başçısının Vaşinqton variantı Qarabağ üzərində Azərbaycanın suverenliyini nəzərdə tutur ifadəsinə yer verməsi təkcə Ermənistan hərbi siyasi rəhbərliyinə yox, eyni zamanda xalqa ünvanlanan bir mesajdır. Putin bununla bildirmək istəyir ki, əgər erməni xalqı və Ermənistan rəhbərliyi hesab edirsə ki, Qarabağın özünə məxsus xüsusiyyətləri var, bu xüsusiyyətlər nəzərə alınmalı və sülh müqaviləsində müzakirə edilməlidir. O zaman Qarabağı istəyirsinizsə, Vaşinqton yox, Moskva sənədini seçməlisiniz mesajı verir. Kreml rəhbəri eyni zamanda erməni xalqına Vaşinqton variantı bir daha Qarabağla bağlı İddialarınızın üstündən bir dəfəli xətt çəkmək deməkdir. Amma hələ gec deyil, Rusiyanın təklifini, mövqeyini dəstəkləməklə Qarabağın xilası imkanını qoruyub saxlaya bilərsiniz xəbərdarlığını edərək, ürəklərincə olmayacaq istənilən ssenariyə görə bütün məsuliyyəti Paşinyanın daşıdığına işarə etmiş olur. Rusiya dövlət başçısının söz gedən çıxışından sonra indi böyük ehtimalla Ermənistan müxalifəti Putinin sözlərinə istinad edərək Paşinyanı Azərbaycanın ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin tanınmasını ehtiva edən sülh müqaviləsinə imza atmaqdan çəkindirmək üçün ona qarşı təzyiqini 1-10 artıracaq. Görünən odur ki, bu məsələdə Rusiyanı Azərbaycanın mövqeyi heç də narahat etmir, amma Moskva çox yaxşı bilir ki, muxtariyyət statusu Azərbaycan üçün qəbul olunmazdır. Bunu Azərbaycan prezidenti də dəfələrlə öz çıxışlarında bəyan edib, ancaq Rusiya regiondakı mövqeyini saxlamaq üçün ən təhlükəli suallarda belə üzmək barədə düşünür. Biz son günlər Rusiyanın istər dövlət televiziyaları vasitəsilə Azərbaycana qarşı təxribatları, istərsə də Qarabağın dağlıq hissəsinə müvəqqəti olaraq yerləşdirilən sülh məramların oradakı özbaşınalıqları, ermənilərə teraktlar hazırlamaq üçün yaratdıqları imkanlar və qanunsuz silah daşımasında fəallıqları, Moskvanın Azərbaycanla Ermənistan arasında sabitliyin bərqərar olmasında maraqlı tərəf olmadığını göstərir. Sülh məramlılar Laçın dəhlizi ilə ermənilərin Qarabağa qanunsuz silah sursat, mina daşımalarına icazə verməklə təkcə Azərbaycana qarşı separatçı rejimin terakt hazırlanmasına şərait yaratmır. Rəsmi Moskva bununla eyni zamanda özünün maraqlarına uyğun olaraq o ərazilərdəki ermənilərin ərazi iddialarından əl çəkməməsinə zəmin hazırlayır. Yekunda isə qanunsuz silah daşınmasına imkan yaradan Rusiya, Qarabağda qalan qanunsuz erməni silahlıları ilə birgə 12 min erməni əhalini də silahla təmin etmiş olur ki, nəticədə bu şəxslər də birbaşa Rusiyanın planına uyğun olaraq Azərbaycana qarşı hər an cinayət əməlləri törətməyə meyllənirlər.
İndi Rusiya sülh məramlarının Xankəndində erməni uşaqlara niyə silahdan istifadə qaydaları ilə bağlı ardıcıl və sistematik şəkildə təlimlər keçdiyi daha aydın olmağa başlayır. Demək ki, Rusiya bu şəkildə Azərbaycan ərazisində Azərbaycana qarşı silahlı dəstə yaratmaq niyyətindədir və buna qismən nail olub. Rəsmi Moskva belə faktiki olaraq Qarabağın dağlıq hissəsində Azərbaycana qarşı 15 minlik Rusiyanın silahlanmasına imkan verdiyi Qarabağdakı 12 min erməni əhali, 3 min isə sülh məramlı dəstəsi ordu yaratmış sayılır ki, nəticədə bunun da hesabına Qarabağda vəziyyəti istədiyi zaman qarışdıra, terrorlar hazırlaya, təxribatlar törədəcəyinə ümid edir. Bölgədə vəziyyətin gərgin qalması isə Rusiyanın orada qalması üçün fürsət mənasına gəlir. Biz görürük ki, Paşinyan artıq Soçi və Brüssel görüşü öncəsi Putinin mesajlarını aldığını göstərir. O, Rusiya sülh məramların 10-15 il daha Qarabağda qalması üçün Soçidə sənəd imzalamağa hazır olduğunu bildirib. Paşinyan həqiqətən bilmir ki, sülh məramların mandatının uzadılmasına axı o qərar verə bilməz. Ermənistan baş nazirinin belə bir təkliflə çıxış etməsi onun necə sürüşkən və etibarsız danışıqların tərəfi olduğunu növbəti dəfə göstərdi. Ermənistan indi rəsmi şəkildə Qarabağa iddiadan əl çəkib, Azərbaycanın ərazi bütövlüyünü tanımaq barədə düşünməlidir. Paşinyan düşünürsə ki, bu cür sərsəm bəyanatlarla Qarabağla bağlı qeyri-müəyyən vəziyyətin gələcəyə saxlanılmasına nail olmaq olar. Yanılır, çünki ilin sonu uzaqda deyil. Zelenski Rusiya ilə danışıqların ilkin şərtini açıqladı. Ukrayna ilə Rusiya arasında sülh danışıqlarına doğru ilk addım işğalçı qoşunların ərazimizdən çıxarılması olmalıdır. Report RBK Ukraynaya istinadən xəbər verir ki, bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski Yale Universitetinin tələbələri və professor müəllim heyətinin nümayəndələri ilə söhbəti zamanı deyib. Onun sözlərinə görə, Ukrayna Rusiyanın hazırkı rejimi ilə danışıqlara hazır deyil. Bu ilk növbədə Rusiya hərbiçilərinin ərazimizdə olması ilə bağlıdır. Beləliklə, ilk addım onların ərazimizdən çıxması olmalıdır. Zelenski bildirib ki, qarşı tərəf könüllü olaraq Ukrayna ərazisini tərk edərsə, diplomatiya üçün daha rahat keçid olar. Rusların hansı yolu seçdikləri onların hərbi siyasi hakimiyyətindən asılıdır. Qeyd edək ki, daha əvvəl Zelenski Rusiyanın hazırkı hakimiyyəti ilə hansısa danışıqların aparılmayacağını bildirmişdi. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldik. Qarabağ Azərbaycandır. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı.